Təşəkkür edirəm, hörmətli xanım sədr, hörmətli həmkarlar. Mən də möhtərəm cənab prezidentin ADA Universitetində keçirilən yeni dünya nizamına doğru adlı beynəlxalq forumda etdiyi çıxışa və bu çıxış zamanı səsləndiyi bir çox önəmli tezislərə diqqətini cəlb etmək istəyirəm. Əvvəl onu deyim ki, cənab prezident ilk dəfə idi ki, bir çox məsələlərə aydınlıq gətirirdi və düşünürəm ki, bütün verilən suallara çox aydın, cəsarətli şəkildə verdiyi cavablar həm də dünya mediasında da bilirsiniz ki, böyük əksəriyyəyə səbəb oldu. Bu tezislərdən bəziləri əlbəttə ki, Azərbaycanın strateji maraqlarına uyğun olan dövlətlərlə qurulan münasibətlərə həsr olunmuşdu. Birinci növbədə bəlli oldu ki, 2 il öncə qardaş Türkiyə ilə dost İsrail dövlət arasında yaranmış gərginliyin və böhranın aradan qaldırılmasında Azərbaycan çox mühüm rol oynamışdı və hal-hazırda da bu iki dövlət arasında olan münasibətlərin normallaşması zamanında Azərbaycan yenə də öz sözünü deyir və təsadüfi deyir ki, dünən həm İsrail tərəfinə, həm Türkiyə tərəfinə verilən açıqlamada da bəlli oldu ki, Azərbaycan hər iki ölkənin təhlükəsizlik və müdafiə qurumlarının yüksək səviyyəli nümayəndələrinin Bakıda görüşünə ev sahibliyi edib və ümid edirik ki, bu cür görüşlər müsbət nəticələrini verəcəkdir və cənab prezident çox ağır qeyd etdi ki, bizim dostlarımız arasında olan münasibətlərin pis olması həm bizim üçün, həm onlar üçün, həm də dünya üçün də yaxşı heç nə vəd etmir. İkinci mühüm məsələlərdən biri buydu ki, cənab prezident qeyd etdi ki, deməli, Azərbaycan Avropa İnsan Hüquqları Məhkəməsinin hakimlərin seçilməsində iştirak etmədiyindən, məsələn, Avropa İnsan Hüquqları Məhkəməsinin qəbul etdiyi qərarları da tanımır və çox doğru bir yanaşmadır. Çünki əgər aşmada Azərbaycanın deməli, səsvermə hüququnu məhdudlaşdırıblarsa, Azərbaycan bu prosesdə iştirak etməyibsə, həmin heç hakimlər də tanınmır. Bu baxımdan da təbii ki, onların qəbul etdiyi qərarlar da Azərbaycan üçün keçərlidir. Və əslində baxanda Aşmanın və Avropa Şurası institutlarının məhz belə yaratma siyasəti Qafqazda bilirsiniz ki, artıq təkcə Azərbaycan deyil, eyni zamanda Gürcüstanı da təsir etmişdir və Gürcüstan da faktiki olaraq Aşma ilə əlaqələri və əməkdaşlığı kəsmişdir. Üçüncü mühüm məqamlardan biri ondan ibarət idi ki, bilirsiniz ki, deməli, USAID-nin Azərbaycandakı fəaliyyəti baş prokuror tərəfindən araşdırılır, onların ayırdığı qrantlar, onların Azərbaycan daxili işlərinin müdaxilə ilə bağlı həyata keçirdiyi bütün işlər bugün hüquq mühafizə orqanları tərəfindən araşdırılmaqdadır və ortağa çox ciddi faktlar çıxıbdır və cənab prezident qeyd etdi ki, bu faktları da biz tam şəkildə araşdırıb başlatdıqdan sonra deməli, ABŞ-ın prezidentinə, deməli, Trump administrasiyasına təqdim ediləcəkdir. Əlbəttə, bütün bunlar bir də onu göstərir ki, Azərbaycanın dövlət başçısının indiyə qədər həyata keçirdiyi bütün siyasət və Azərbaycanın milli maraqlarına uyğun olaraq həyata keçirdiyi tədbirlər hal-hazırda özünü doğrultmaqdadır və bu bir daha dünya ictimaiyyəti tərəfindən qəbul olunur və qeyd olunur.